Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan İslam Səkkizliyi üzü olmaq için müraciət edib. Oxu24.com'un verdiği xəbərə görə bu barədə Türkiyə Xarici İşlər Nazirliyi Mövlüt Çavuşoğlu Xəbər Türk kanalına müsahibəsində bildirib. O qeyd edib ki, bu təşkilatın yaxın zamanda D20'ye çevrilməsi vacibdir. Çavuşoğlu həmçinin İslam Əməkdaşlıq Təşkilatında da islahatların aparılmasının lazım olduğunu vurgulayıb.